Qubadlı rayon icra hakimiyyəti və Yeni Azərbaycan Partiyası Qubadlı rayon təşkilatının birgə təşkilatçılığı ilə Qubadlı rayon Hafiz Quliyev adına Çay Tomas kənd məktəb liseyində Xocalı faciəsinin 28-ci il dönümünə həsr olunan tədbir keçirildi. Tədbirdə rayon icra hakimiyyəti başçısının müavinləri Allahverdi Haqverdiyev və Xoşqədəm Aliyeva, rayon icra hakimiyyətinin məsul işçiləri, idarə müəssisə təşkilat rəhbərləri iştirak edirdi. Tədbirdə Xocalı soyqırımının və şəhidlərimizin xatirəsi bir dəqiqəli sükutla yad edildi. Daha sonra video çarx nümayiş olundu. Tədbirdə çıxış edən məktəbin direktoru Şamami Həsənova qeyd etdi ki, tarixən Azərbaycan xalqına qarşı soyqırım siyasəti həyata keçirən erməni millətçiləri öz vəhşi simalarını bir daha bütün dünyaya nümayiş etdirərək dinc əhaliyə divan tutmuşdu. 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə Ermənistan silahlı qüvvələri Dağlıq Qarabağ ərazisindəki ermənilərin qeyri-qanuni silahlı dəstələri keçmiş SSR-nin Xankəndində yerləşən 366-cı motatıcı alayın şəxsi heyətinin və hərbi texnikasının bilavasitə iştirakı ilə Xocalı şəhərinə hücuma keçərək Azərbaycan xalqına qarşı soyqırma həyata keçirmişdi. Bu təkcə Azərbaycan xalqına qarşı deyil, həm də bütün insanlığa qarşı yönəlmiş müthiş cinayət idi. Xalqımız hər zaman qəlbini bilər. 613 nəfər şəhid oldu, onlardan 106 nəfəri qadın, 56 nəfəri az yaşlı uşaq idi. 59 nəfər xüsusi qəddarlıqla qətlə yetirildi. 487 nəfər şikəst oldu, 8 ailə bütövlüklə məhv edildi, 25 az yaşlı uşaq hər iki valideynini, 130 uşaq valideynlərdən birini itirdi. 26 fevral, Xocalı günü. Günlərin qarası, günlərin büsi. Namərdlər ərimin başını kəsdi. Oğlunun üstündə tufan təkəsdi. Qara çoban dəli doğrul oğulların. Çəksinərə qayaları yamaq elə. 1000 nəfərdən artıq şəhər sakini müxtəlif dərəcəli bədən xəsarəti aldı, 1275 nəfər əsir və girov götürüldü, əsir düşənlərdən 150 nəfərin taliyi bugünədək məlum deyil. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev cənablarının apardığı siyasət nəticəsində torpaqlarımız işğaldan azad ediləcək, şəhidlərimizin ruhu rahatlıq tapacaq. Tədbirdə Xocalı soyqırımına həsr edilən məktəb şagirdlərinin ifasında ədəbi bədii kompozisiya nümayiş etdirildi, qəhrəmanlıq və vətənpərvərlik mövzusunda şeirlər səsləndi. Gülbahar Ülkər, Firuzad Gözəlov, Dünya TV.